kısa ve konkret lakayı. Evet. Ama aslında dünlerime bakanda biraz əsəbləşmişdim. Dün sırağacım. Gəlin belə deyək də, hamımız Elzanın üstə gedirik, bildik, bilmədik, anladıq, anlamadıq. Başa düşürəm, şeiriyyatdan xəbər olmayan, ədəbiyyatdan xəbər olmayan, janrlardan xəbər olmayan insanlar irad tuturlar ki, söz yığınağı kimi qəbul. Amma ədəbiyyatçıların irad tutmağı mənə qəribə gəlir. Çünki mənsur şeir deyilən bir janr var. Epik janrdan insan duyğularını birləşdirən nəsr formasında yazılan yazıdır. Və orada insan öz duyğularını deyir. Nəyə sevgi varsa ondan danışır. Adamın sevgisi kəfkirədir. Sən niyə narahatsan ona görə ki? Adam belə sevir də. Yəni, mənim sevgimə, mənim duyğularıma heç kəs müdaxilə edə bilməz. Mən oğlumu sevirəm, başqası oğlunu sevmir. Mən ayaqqabını sevirəm, başqasına gülünç gəlir. Dünyada var, körpü ilə ailə qururlar. Timsahla ailə qurdu. Yəni, bu şeylər, bu yeniliklər var və mənsur şeyir... Bu nə yenilikdir? Timsahla ailə qurarlar. Yox, var da, qardaş. O da bir ismar. Amma bu normal deyil. Əslində onlar sosial mesajlardır. Əslində onlar sosial mesajlardır. Əgər alt yapısı varsa, hə? Bəli, alt yapısı. Bu adam, əgər timsahı gətirsə və onun alt yapısını anlatırsa ki, mən timsahların nəsli kəsilmək üzrədir, mən bunları qorumaq üçün gündəmə gətirib başqa məsələ. Yoxsa vur havurla, timsahın başına mən tül salıb ki, çünki mən bundan evlənirəm. Bax, hər kəs onu açıqlamaq məcburiyyətində deyil. Necə ki, Eyza xanım şeylərini yazır, heç bir izahını verir. Başa düşən başa düşsün, Eyza xanım dedir. İndi biz başa düşmək üçün məsələndir. Bəs onu deyir ki, mənim beynimdə, mənim dünyamda olmalısan ki, onları başa düşəsən. Mən bir məqam deyim də, mənsur şeir ilk dəfə Fransada yaranıb. Turgenev mənsur şeir yazıb, bizim Gülseyn Hüseynoğlu mənsur şeir yazıb. O mənsur şeiri çoxuna söz yığınağı kimi görsənə bilər, amma orada insan duyğuları var. Bizim anlaya bilməyəcəyimiz, bizim qavraya bilməyəcəyimiz, bəlkə də orada Elza Seyidcahan üçün xoşbəxt edən o əşyalar haqqında danışırsa, bu onun öz hissləridir. Amma o mənə çatmırsa... Zülfə xanım, mən toxumuram, Elzanı alqışlayıram, Elza xanıma görə demirəm. Cəlil Cavanşir, səhv eləmirəmsə, düz dedim. Onun demək, bu mənsur demək formada, bu üslubda yazdığı bir şeir var. Orada sujet xətti var. Bax, adam demək, bu günün yaşadığını anlatır. Deyir ki, evimdə oturmuşdum. Məsələn, ab-hava yaxşı deyildi. Fikirləşdim ki, nə edim? Axı, mən nə edə bilərəm? Özümü çox bədbəxt hiss edirəm bugün. Mən nəsə etməliyəm. Çünki etməsəm, pis olacaq mənə, laf pis olacaq. Anlatı, məsələn deyirəm, əzbərdən deyirəm. Sonra sujet xətti var, sonra ona zəng elədim. Yox, zəng eləməyə qərar verdim. Amma zəng elədim, o danışacaqdı mı mənlə? Fikirləşdim, daşındım, amma zəng etdim. Yaxşı ki, zəng etdim, çünki cavab verdi və nəsə və bunların arasında diyalog elə maraqlıdır. Elə bir kinoya baxırsam, açıq, lakayik, ondan sonra fikirlər, duyğular, hisslər, hər şey ortada. Amma bizim adət etdiyimiz, mən o gündə dedim, vətənimin seyrinə çağırıram elləri, qeyrət görmək istəyən Azərbaycana gəlsin, bəzənib başdan başa şəhərləri kən. Yəni biz belə, bu deyil, bu üslub deyil, bu başqa üslubdur. Amma məntiq, laf belə 5-ci sinifdə oxuyan uşağa da aydın olur ki, bu nə demək istəyir, nədir bu da? Amma bir də var ki, çox mücərrət də olub, Picasso-nun rəsm əsərləri var, Ceyran çəkib, rəsmin adını Ceyran qoyub. Elə mən ona deyəcəyim ki... İki saat baxırsan ki, burada Ceyran oxşayan bir şey var. Yəni ki, abstrakt... Hər şey hazır qarşısına qoydu, onda nə oldu, onda nə yaradacaq?